Suraxanı rayonu Bülbülə qəsəbəsində narkotik vasitələrin qəbul edildiyi triyəkxana aşkar edilib. Suraxanı rayon polis idarəsinin və 31-ci polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbiri zamanı müəyyən edilib ki, qəsəbə ərazisində yerləşən həmin ünvanda narkotik vasitələrin qəbulu və satışı təşkil edilir. Tədbir zamanı orada narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Suraxanı rayon sakinləri Tərlan Əsmətov, Rəhman Əliyev, Baloğlan Mehdiyev, Ruslan Doçinka və Xəlil Kavadzi saxlanılıblar. Onların üzərinə baxış zamanı ümumilikdə 10 qrama yaxın heroin aşkar edilib. Saxlanılan şəxslər ifadələrində Bülbülə və Əmircan qəsəbələrində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını bildiriblər. Suraxanı rayon Səhtərbazada küçəsində kimsəsiz evdə narkotik vasitə istifadə edən zaman Suraxanı rayon 31 nömrəli polis bölməsinin əməkdaşları gəlib bizi orada faktı sübutlarla bizi tutdular. Saxlanılan zaman üzərimizə baxış keçirdilər və üzərimizdən narkotik vasitə olan kokos aşkar olundu və maddi sübut kimi götürüldü. Faktlarla bağlı Suraxanı rayon polis idarəsində araşdırmalar başlanılıb. Adları sadalanan şəxslər istintaqa cəlb olunublar. Narkotik vasitələrin dövriyyədən çıxarılması istiqamətində Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən əməliyyat tədbirləri davam etdirilir.